Sumqayıtda polis qanud durur. İkinci bandatel açılıbdır. Sumqayıt polisləri kiçik və orta bizneslə məşğul olan insanlara biznesdə deyərkən dükan açıb evinə çörək aparmağa çalışanlara əziyyət verirlər. Onlardan haqq istəyirlər. Fahişəxanalar işlədirlər. Narkomaniya bütün Sumqayıtı bürüyübdür. Başında da polis dayanır və indi mən Sumqayıtdan Azad Söz kanalına göndərilmiş konkret faktları təqdim edəcəm, səsləndirəcəm, soxacam İlham Əliyevin gözünə, o isə özünü körlüğa vuracaqdır, yenə atacaq peysərinə, vilayət Eyvazovuna bir şey etməyəcək, tədbir görməyəcəkdir. Çünki İlham Əliyevin dalını vilayət qoruyur. Qudurmu sənə, vilayət Eyvazov? Sənə Azərbaycanda heç kəs heç nə deyə bilmir. Bax, burdan sənə pas soxuram, soxacam. Şərəfsizlər, özünüzü nə hesab eləyirsiniz? İnsanlara imkan verin ki, çörək bura aparsınlar evlərinə. Qudurmuş polislərin qanı durur cəmaata. Dəyərli dostlar, xahiş edirəm ki, bu videonu bəyənin, paylaşın, daha çox insan izləsin. Bəlkə kör olmuş İlham Əliyevin gözləri açıla. Sumqayıt şəhər polis idarəsində bir qrup azğınlaşmış şərəfsiz bandit dəstə yaradılıbdır. Mən vətəndaş olaraq nə edəcəyimi bilmirəm. Tək mən deyiləm, onlarla belə insan var və bizneslə məşğul ola bilmirik. Tural bəy, xahiş edirəm ki, bu məlumatları səsləndirəsiniz, bəlkə İlham Əliyevin gözü açıla. Xeyr, İlham Əliyev kör deyil, ona sərf eləyir. Dəyərli dostlar, sona qədər qulaq asın. Əlacım sizə yazmaqdır ki, bu məsələni işıqlandırasınız. Bəlkə ictimai qınaq və ya nazirlik səviyyəsində bu azğınlaşmış polis dəstəsinə bir tədbir görərlər. Başda Sumqayıt şəhər polis idarəsinin rəis mavini Cavidan Əlizadə olaraq əməliyyat aparatından və istintak şöbəsinin müstəntiqlərindən ibarət bir qrup əməkdaşın əməlləri şəhərdə ciddi narazılıq yaradıbdır. İş adamlarına, kiçik və orta sahibkarlara əngəllər yaradılır. Zəng edilərək idarəyə çağırılırlar. Müəyyən pul müqabilində buraxılır. Pul verməyən sahibkarlara divan tutulur. Bu yazı dəqiq faktlara dayanır. Heç bir şərləmə polis işçilərinə qarşı qarayaxma kampaniyası deyil. Ölkədə tüğyan edən özbaşınalıq göz önündədir. Söz yox, amma Sumqayıtda baş verən hadisələr sakinlər arasında kütləvi narazılıq yaradır. Qorxudan kimsə səsini çıxarda bilmir. Siz bizim səsimizi deyə bilirsiniz, qorxmursunuz, ancaq danışan dillər siz qalmışsınız, Tural bəy. Deməli, detallı olaraq qeyd edim ki, Cavidan Əlizadə özünü mini banditizm yaradıbdır. İdmançı əməliyyatçılardan ibarət əməliyyat qrupu və istintakda qanunla söz oyunu oynaya bilən istintak qrupu yaradıbdır. Əməliyyatda işlərini Elnur Məmmədov polis serjantına həvalə edilib. Bu adam hər gün Sumqayıtda yerləşən obyektlərə gələrək rəhbərliyin adından onları idarəyə çağırır. Əgər hansısa obyekt sahibləri gəlməkdən imtina edərsə, onlara qarşı saxta şikayət ərizəsi hazırlanır. Güya həmin şəxs barəsində şikayət var, məcburi gətirmə hazırlanır. İdarəyə gələn iş adamları vəkili ilə gəlməsə, mütləqdir ki, ondan külli miqdarda pul tələb edəcək. Təhqir edərək insanların şəxsiyyətini alçatdırırlar. İndi Sumqayıtda hər kəs bilir ki, Cavidan Əlizadənin yaratdığı sistemdən qaçmaq mümkün deyil. Onun da arxasında Sumqayıtın polis rəisi dayanır. İşi əsasən o tapşırır. Sadəcə o qıraqda qalıbdır. Bu şəhərdə yaşayırsansa, iş güc sahibisənsə, mütləq haqq verməlisən. Avtomobil salonları, restoranlar, xırda mağaza işlədənlər belə hər an olaraq zəng gələcəyini gözləyirlər. Bir bəhanə ilə idarəyə aparılacağının qorxusu ilə yaşayırlar. İstintak şöbəsinin əməkdaşları, polis mayoru Bəhruz Qulamov və polis mayoru Hacıyev Turan adlı daha iyrənc işlə məşğuldur. Birbaşa olaraq Cavidan Əlizadənin tapşırığı ilə Sumqayıtın küçələrinə iki qız çıxardıblar. Bu qızların biri az yaşlıdır. Bu qızlar Turan Hacıyev və Bəhruz Qulamov tərəfindən çox ciddi şəkildə təlimatlandırılıb ki, mütləq imkanlı adamlara yaxınlıq etsinlər. Bahalı maşın sürənləri yoldan çıxartsınlar. Yaxınlıq edib cinsi əlaqada olan heç kim qızlardan birinin az yaşlı olduğunu bilmir. Bir neçə gündən sonra həmin qız zorlanması ilə bağlı idarəyə şikayət edir. Nədənsə həmin işləri də Turan Hacıyev və Bəhruz Qulamov araşdırmalı olur. Ailəli olanlar ailəsi ilə şantaj edilərək külli miqdarda pul verir, canını qurtarır. Qızlardan yaşı çox olanın adı Səbinə Abdullayevadır. Bu qız isə kiminlə yaxınlıq edib cinsi əlaqədə olursa, onu videoya çəkir, polisə ötürür. Əgər şantaj
işə yaramasa, ərizə ilə müraciət edir ki, bəs məni dünən gecə filankəs oteldə cinsi əlaqədən sonra döyüb, təhqir edib, şəxsiyyətimi alçaldıbdı. Bu hadisələr hər gün baş verir. Artıq Sumqayıtda o qədər belə hadisə var ki, hər kəs çayxanada, kafelərdə bu olanlarla bağlı danışır. Deyirlər, qonşumu ilişdirdilər, nə bilim, qohumumu az yaşlı ilə şərlədilər. Ümid edirik ki, nazirlik səviyyəsində bunlara dur deyən tapılacaq. Geniş şəkildə ictimaiyyətə məlumat verilsə, bu şəxslər barəsində tədbir görüləcək. Cavidan Alizadənin, Elnur Məmmədovun, Hacıyev Turanın, Qulamov Bəhruzun şərlədiyi, haqqını yediyi yüzlərlə insan var. Xahiş edirəm, bu məlumat barədə geniş video hazırlayasınız. Bunlar barəsində ciddi tədbirlər görülür. Bir zərər çəkmiş şəxs kimi sizdən dönə-dönə xahiş edirəm, işıqlandırın yazdıqlarımı. Vilayət Evozov, siz vəzifədə otura-otura, hansı ki bu vəzifəyə heç layiq deyilsiniz, qoyun otaran olmuşsunuz və oğru cinayətkar olmuşsunuz, ona görə İlham Əliyev də bu vəzifəyə sizi gətiribdi. Bu vəzifədə otura-otura bizneslər qurmuşsunuz. Gedin biznesinizdən pul qazanın da. Biznesinizi qurmuşsunuz çirkli pullar üzərində cəhənnəmə. Bəs cəmatı siz fahişəliklə niyə şərləyirsiniz? Fahişəliklə də məşğulsunuz siz? Bu biznesdən də pul qazanmaq istəyirsiniz? Narkotik satdırıq, gəncləri zəhərləməklə də pul qazanmaq istəyirsiniz? Pul qazanmaq deyil, bu. Bu oğurlamaqdır, bu şərəfsizlikdir, qazanmaq kişi işidir. Sizin işiniz deyil, Vilayət Evozov, sən kişi deyilsən. Sən kişi olsaydın, bütün bunları etmiş olmazdın. Və bu sözləri də, məndən, başqalarından eşidib, peysərini atmış olmazdın sən. Özünə kişi deyilsən sən, bu işlərlə məşğul olan kişi olur. İndi faktlar göz qabağındadır, tədbir gör. İlham Əliyev, Vilayət Evozov görmür tədbir. Çünki sənə arxalanır. Deyir ki, mən İlham Əliyevin arxasını qoruyuram. Ona görə də İlham da mənim arxamı qoruyur. Qələt eləyir İlham Əliyev. Mənə heç bir şey deyə bilməz. Heç vəzifəmdən də məni azad edə bilməz. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.